Birləşmiş Ştatlar 2024-cü ildə yeni bir dövrə qədəm qoyur. Çünki Donald Trump'ın prezident seçilməsi həm daxili, həm də xarici siyasətdə ciddi dəyişikliklər vəd edir. Yanvarın 20-sində keçiriləcək inaqurasiya ölkənin siyasi gələcəyini müəyyən edəcək bir dönəmin başlanğıcı olacaq. Birləşmiş Ştatlarda yeni dövrü siyasi və hüquqi araşdırmalar mərkəzinin rəhbəri, studiyamızın qonağı Xəyal Bəşirovla müzakirə edəcəyik. Xoş gördük sizi, Xəyal Məlim. Xoş gördük, təşəkkür edirəm. Xəyal Məlim, ümumiyyətlə Donald Trump 2024-cü ildə prezident seçkilərində qalib gəlməsi ilə Birləşmiş Ştatların həm daxili, həm də xarici siyasətində, yəni bunu ekspertlər deyir, müəyyən dəyişikliklərə səbəb olacaq. Artıq yanvarın 20-sində inaqurasiya mərasimindən sonra Trump öz fəaliyyətinə başlayacaq və hansı yeniliklər gözlənilir? Bir daha təşəkkür edirəm. Həm Amerikada, həm də dünyada. Bəli, deməli, dünya səviyyəli uğurlu biznesmen və eyni zamanda anti-globalist siyasəti ilə seçilən Amerika Birləşmiş Ştatlarının tarixində iki yeganə qadın namizədlərə hər ikisinə qalib gələn və 2021-ci ildə prezident seçkilərində səsləri uğurlanmış Donald Trump Respublikası namizəd olaraq Amerika Birləşmiş Ştatlarında prezident seçkilərini böyük hesabla qazandı və o deməli, seçkilər zamanı verdiyi vədlərə uyğun olaraq, həm də bir biznesmen düşüncəsi ilə bütün problemlərin danışıqlar masasında həllinin mümkünlüyü ilə bağlı siyasətini ortaya qoyacağını, həm Rusiya-Ukrayna müharibəsində münasibətdə, həm yaxın şərqlə bağlı məsələdə, hətta Cənubi Qafqaz mövzusunda belə post-münaqişə dövrünə aid olan problemlərin həllində danışıqlara üstünlük verilməsi məsələsini həyata keçirəcəyini artıq bu vədləri verib. Və sizin diqqətinizə bir məqamı çatdırım ki, Almaniyanın müdafiə naziri Amerika Birləşmiş Ştatlarının yeni prezidenti Donald Trump'ın hakimiyyətə gəldiyi gündən Cənub-Şərqi Asiyaya köklənəcəyi və ora fokuslanacağı ilə bağlı fikirlər səsləndirib və onun verdiyi, yəni Donald Trump'ın verdiyi vədlərə və səsləndirdiyi fikirlərə uyğun olaraq bir daha Avropanın diqqətinə çatdırıb ki, Avropa özü özünə sadəlidirsə gün ağlamalıdır. Və Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump həm də ondan sonra hakimiyyətə gələn, həm xələfi, həm də sələfi hesab olunan Joseph Biden'in Amerika Birləşmiş Ştatlarının dövlət borcunu daha da artırması ilə bağlı o prosesin qarşısını almaq və eyni zamanda həm də Rusiya-Ukrayna müharibəsində Ukraynaya silahlar verilməsi və digər istiqamətlərdə maddi yardımların edilməsi ilə bağlı prosesdə Amerika Birləşmiş Ştatlarının yükünün azaldılması ilə bağlı siyasət yürüdəcəyini dilə gətirib. Həm də o, həm yaxın şərqdə, həm Rusiya-Ukrayna müharibəsinin dayandırılması ilə bağlı artıq mexanizmi də təklif edib. Rusiya-Ukrayna müharibəsi artıq 3 ilə yaxındır ki, davam edir və onu dayandırılacağı ilə bağlı mövqeyini belə əsaslandırıb ki, Ukraynaya deməli, dəstəkləri dayandıracaq, azaldacaq və bu yolla Ukraynanı masaya dəvət edəcəyik. Rusiyaya da diqqətinə çatdıracaq ki, əgər Rusiya masaya oturmaqdan imtina etsə, müharibəni davam etdirmək niyyətində olsa, o halda Ukraynaya o qədər dəstək göstərəcək ki, Rusiya döyüş meydanında geri oturmaq məcburiyyətində qalacaq. Yəni, bu artıq Amerika Birləşmiş Ştatları kimi fövqəl bir dövlətin rəhbərinin hansısa bir münaqişənin həlli ilə bağlı mexanizm ortaya qoymasını göstərir. Amma bundan öncə biz demokratların hər hansı bir məsələni həll etmək niyyətini ortaya qoyduğunu görməmişdik. Əksinə, Türkiyənin bütün səylərinə qarşı onlar mövqe qoymuşdular və Rusiya-Ukrayna müharibəsinin bütün hərəkətlərlə göstərdilər ki, davam etdirilməsində niyyətlidirlər. Hesab edirəm ki, anti-globalist olması və globalizmə qarşı siyasət yürütməsi ilə bağlı artıq həmin o qüvvələri ciddi şəkildə narahat edir Donald Trump. Emmanuel Macron öz əndişələrini, öz narahatçılığını artıq Avropa liderlərlə telefon danışıqlarında bildirib. Və bu, mən düşünürəm ki, qlobalizmə xidmət edən, dünyanı bir nöqtədən idarə etmək niyyətini ortaya qoyub, ayrı-ayrı xalqların, ayrı-ayrı millətlərin və dövlətlərin hüquqlarını heçə hesab edən, həmin o qüvvələrin siyasətinin də ən azından 4 il müddətində iflasa uğraması deməkdir. Mən düşünürəm ki, bu dünya üçün müəyyən müsbət töhfələr verə biləcək bir nəticələrdir seçkilərlə bağlı və hər bir halda nəzərə alaq ki, bugün hələ də dünyada Amerika Birləşmiş Ştatlarına rəqib olmaq niyyətində olan bir sıra dövlətlər olmasına baxmayaraq,
Ötən əsrin sonlarından süquta uğrayan Sovetlər İttifaqından sonra dünya bir qütlü Amerika Birləşmiş Ştatları tərəfindən idarə edilir. Bugün dünyada söz və güc sahibi hələ ki bütün platformalarda Amerika Birləşmiş Ştatlarıdır. Təbii ki, az öncə qeyd etdiyim məqamlarla paralel olaraq Amerika Birləşmiş Ştatları həm də Donald Trump'ın hakimiyyətdə olduğu dönəmdə onun biznes düşüncələrini nəzərə alsaq və verdiyi vədlərə əsaslansaq, Çinlə iqtisadi mübarizəyə girəcəyi artıq gözlənləndir. Bu da təbii ki, kapitalizmin, belə deyim, əsas prinsiplərindən biridir. Söhbət konkret döyüşdən getmir, söhbət konkret müharibədən getmir, söhbət iqtisadi müharibədən gedir ki, bu müharibədə kimin qalib gəlməsindən asılı olacaq ki, gələcəkdə dünyanın iqtisadi nəhəngi hansı dövlət olacaq. Xəyal müəllim, biz Çin-Birləşmiş Ştatlar münasibətlərinə toxunacağıq, yəni irəliyən dəqiqələrdə, amma qeyd elədik ki, söhbətimizin əvvəlində yanvarın 20-sindən, yəni and içmə mərasimindən sonra artıq Donald Trump öz fəaliyyətinə başlayacaq və bir sıra xarici siyasətdə bir sıra dəyişikliklər edəcəyi barədə də siz qeyd edirsiniz. Yəni proqnozlar da var, ekspertlər də qeyd edirlər. Bugün hansısa Politico nəşri deyəsən belə bir məlumat vermişdir Trump'ın eləyəcəyi, görəcəyi işlər barədə. Ümumiyyətlə yanvarın 20-sinə kimi qlobal siyasətdə, yəni həm Rusiya-Ukrayna müharibəsində, həm də digər cəbhələrdə nəsə dəyişikliyi ola bilərmi, yəni gözlənilirmi? Bilirsiniz, mən düşünmürəm. Təbii ki, demokratlar gələcək üçün özlərinin gələcək seçkilərdə nüfuzlarının artması, ümumiyyətlə Amerika cəmiyyətində nüfuzlarının artması istiqamətində tələm-tələsik hansısa addımlar ata bilərlər. Amma həmin o tələm-tələsik addımların atılması üçün 3 ay çox qısa bir müddətdir. Yəni 3 ay ərzində hansısa addımların atılması o qədər də ciddi nəticələrin ortaya qoyulacağından xəbər vermir. Baxın, mən düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının prezidenti olacaq Donald Trump, demokratların rəhbəri və daha doğrusu namizədi olan Kamala Harris-dən fərqli olan bir sıra mövqələrini bildirmişdir. Miqrantlarla bağlı məsələ, Amerika Birləşmiş Ştatlarının iqtisadiyyatı ilə bağlı məsələ və eyni zamanda abort məsələsində onların fikir ayrılığı vardı. Xüsusilə də Çin mövzusunda və Rusiya-Ukrayna müharibəsi və Yaxın Şərq. Yaxın Şərq mövzusunda onların mövqeyi o qədər də ciddi fərqlənmirdi. Amma Rusiya-Ukrayna mövzusu ilə bağlı Donald Trump açıq şəkildə demokratları ittiham edirdi ki, əgər onlar biabırçı vəziyyətdə Əfqanıstandan çıxıb qaçmasaydılar, Rusiya-Ukraynaya hücum etmək iddiasında ola bilməzdi. Bu gücü özündə tapa bilməzdi. Təbii ki, bunda müəyyən əsaslar var və 4 illik, yəni 2021-ci ildən 2025-ci ilin yanvarına qədər hakimiyyətdə olan Joseph Biden'in xarici siyasət istiqamətində yürütdüyü bütün siyasətlərin uğursuzluğa düçar olduğunu deyə bilərik. Bura biz Əfqanistan mövzusunu ilk olaraq əlavə etməliyik. Eyni zamanda bura Rusiya-Ukrayna müharibəsinin başlanmasını əlavə edə bilərik. Çünki Rusiya-Ukrayna müharibəsinin başlanması hər bir halda nəzərə alaq ki, Amerika Birləşmiş Ştatlarının səfərbər olunmasına və xeyli miqdarda vəsaitlərinin o istiqamətdə yönətməsinə gətirib çıxarıb ki, bu da Amerika Birləşmiş Ştatlarının dövlət borcunun da nəinki azalmasına və yaxud yerində qalmasına, artmasına gətirib çıxarıb. Digər bir məsələ Yaxın Şərqlə bağlıdır. Biz bilirik ki, Yaxın Şərq Amerika Birləşmiş Ştatları üçün nə qədər həssas bir regiondur və faktiki olaraq İsrailin orada atdığı bütün addımlar Amerika Birləşmiş Ştatlarının adına yazılır. Və oradakı o uğursuzluq da bugün Amerika Birləşmiş Ştatlarının rəhbərliyini özündə əlində saxlayan Demokratlar Partiyasının uğursuz siyasətinin məntiqi nəticəsidir. Ümumilikdə bütün bu məqamları nəzərə alsaq, o cümlədən də Çin-Tayvan mövzusunda Nancy Pelosi'nin bir səfərini xatırlayırıq ki, Nümayəndələr Palatasının rəhbəri kimi Tayvana səfər etmişdi və Çinlə münasibətlər xeyli səviyyədə pisləşmişdi. Düzdür, Donald Trump da Çinə münasibətdə sərt mövqedədir, amma söhbət güc mövzusundan getmir, söhbət iqtisadi mövzudan gedir, iqtisadi mübarizədən gedir ki, Donald Trump'ın bütün siyasəti, bütün düşüncələri məhz bu istiqamətdə yönələcəyi ilə bağlı fikirlər var. Ona görə mən düşünürəm ki, çox ciddi dəyişikliklərin şahidi ola bilərik. Təbii ki, qlobal səviyyədə ciddi dəyişikliklərin edilməsi üçün 4 ildə kifayət qədər vaxt deyil, yəni o hadisələrin fonunda. Amma Trump'a 2021-ci ildə səslərinin oğurlaması yolu ilə onun nəticələrini dəyişməklə əslində Donald Trump'a 2017-ci ildən hakimiyyətdə olan və 8 il ərzində əslində hakimiyyətini sürəcəyi təqdirdə o siyasət istiqamətdə çox ciddi uğurlar əldə edə biləcəyi ilə prosesin qarşısını aldılar. Ona görə mən düşünürəm ki, Donald Trump hər bir halda nə qədər olmasa da 4 il ərzində bu istiqamətdə ciddi addımlar atacağı ilə bağlı vədlər verib. Təbii ki, bu vədlərə riayət olunacaqsa, dünyada müəyyən mənada biz kataklizmlərin,
müharibələrin, silahların səsinin kəsilməsini, diplomatiyanın, iqtisadiyyatın səsinin qalxmasının şahidi ola bilərik ki, bu da hər bir halda əvvəlki proseslərlə müqayisədə dünyaya müsbət tövbə vermək imkanında olacaq. Xəyal müəllim, bizə belə deyək də, vacib olan bir sualı verim sizə. Ümumiyyətlə, Birləşmiş Ştatlar Cənubi Qafqaz münasibətlərini bundan sonra necə proqnozlaşdırırsınız? Donald Trump'ın hakimiyyətə yenidən gəlməsi ilə Birləşmiş Ştatlarla Cənubi Qafqaz münasibətlərində, konkret olaraq Azərbaycanın münasibətlərində hansısa bir dəyişikliklər ola bilərmi? Yəni, bundan əvvəlki Biden'ın hakimiyyəti dövründə bilirik ki, Birləşmiş Ştatlarla Azərbaycan münasibətləri o qədər də yaxşı deyildi və bu münasibətlərdə nəsə müsbət dəyişiklik ola bilərmi? Xatirə xanım, hər çıxışımızda vurğuluyuruq ki, Donald Trump uğurlu biznesmendir və o daha çox iqtisadi münasibətlərə deməli, üstünlük verir. Biz Cənubi Qafqazda 2-ci Qarabağ müharibəsindən sonra hansı məsələni, regional deyil, qlobal bir məsələni reallaşdırdıq? Orta dəhliz məsələsini. Orta dəhliz nə deməkdir? Orta dəhliz o dəhlizin üzərində yerləşən və eyni zamanda dünyanın şərqi ilə qərbi arasında böyük ticarət dövriyyəsinin reallaşdırmasına imkan yaradan bir dəhlizdir. Və orta dəhlizin reallaşması təbii ki, iqtisadi prizmadan yanaşanda elə Amerika Birləşmiş Ştatlarının özünün də maraqlarına cavab verir. Hər bir halda Çin öz mallarını Avropaya və dünyaya ixrac edir. Və bu orta dəhlizin yaradılması və bu orta dəhlizin yaradılmasına Amerika Birləşmiş Ştatlarının özünün tövbə verməsi təbii ki, Amerika Birləşmiş Ştatlarında bu prosesdə aktiv iştirak etməsini reallaşdıra bilər. Mən düşünürəm ki, bu prizmadan yanaşsaq, Donald Trump'ın Cənubi Qafqazda Azərbaycanın formalaşdırdığı bu yeni reallıqları, yəni söhbət, sülh, təhlükəsizlik və sabitlik, o cümlədən də keçmiş o münaqişənin bütün izlərinin təmizlənməsi ilə bağlı reallıqdan gedir ki, buna dəstək olacağını düşünürəm. Onsuz da o özünün bir bəzi paylaşımlarında qeyd etmişdi ki, Azərbaycanla Ermənistan arasında sülhün əldə edilməsinə töhfə verəcək və mən bu prizmadan yanaşsaq, bu baxış bucağını bölüşsək, onda biz açıq şəkildə deyə bilərik ki, demokratların Cənubi Qafqaza münasibətdə yürütdüyü o siyasətin tam ziddinə olaraq Donald Trump bu məsələdə yalnız görüntü xarakterli Xarici İşlər Nazirlərinin görüşünün təşkil edilməsi ilə qənaətlənməyəcək. O həm də bu prosesə müsbət töhfə, real müsbət töhfədən gedir ki, vermək üçün öz siyasətini səfərbər etsə, təbii ki, Cənubi Qafqaz mövzusunda bizim də tərəf, deməli, o yana olduğumuz o sülh prosesinin daha da möhkəmləndirilməsi, dayanıqlı sülhün əldə edilməsi və Ermənistanın bu proseslərdə üzərinə düşən öhdəliklərinə riayət etməsi ilə bağlı məsələyə yanaşması ola bilər. Mən düşünürəm ki, Amerika Birləşmiş Ştatları kimi bir dövlətin rəhbərinin əgər prinsipial mövqeyi olacaqsa, artıq biz münaqişənin bu mərhələdə tam şəkildə həllini, yəni sülh sahəsinin imzalanması mərhələsinə qədər həllinə nail ola biləcəyimizdən danışa bilərik. Bir də Xəyal müəllim, sonuncu sualımızı çox qısa olaraq xahiş edirəm cavablandırasınız. Birləşmiş Ştatlarla Çin arasında bilirik ki, münasibətlər o qədər də yaxşı deyildi. Yəni müharibə gözləntisi varmı Birləşmiş Ştatlarla Çin arasında? Amerika Birləşmiş Ştatlarının Çinlə nə vaxtsa hansısa konkret bir döyüşə, müharibəyə girməsini düşünmürəm mən. Söhbət iqtisadi müharibədən gedə bilər. Eyni ilə Sovetlər İttifaqına qarşı aparılan o soyuq müharibə və onu içindən dağıtmaq niyyətini təbii ki, Çinə münasibətdə də yürüdə bilərlər. Amma burada kim qalib gələcək? Artıq bu çox ciddi bir sualdır və mən düşünürəm ki, zamanında Çindən istifadə edib Sovetlər İttifaqını suquta uğradan Amerika Birləşmiş Ştatları bu gün də Rusiyadan istifadə edib Donald Trump'ın o Putinlə münasibətlərini əsas götürsək, Rusiyadan istifadə edib Çini iqtisadi cəhətdən içindən dağıtmaq siyasətini həyata keçirə bilər ki, bu da müharibədən xəbər vermir. Bu sadəcə iqtisadi müharibələrdən xəbər verə bilər. Təşəkkür edirəm Xəyal müəllim, çox sağ olun. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Qonağım siyasi və hüquqi araşdırmalar mərkəzinin rəhbəri Xəyal Bəşirov idi. Biz Birləşmiş Ştatların yeni dövrünü müzakirə edirdik.